Verilişimizə Xırdalan şəhəri 28-ci məhəllədə yerləşən 20-ci binanın sakinləri müraciət edərək problemini bizimlə bölüşüblər. Onlar deyir ki, Sovet dövründən istifadəyə verilən binaların kanalizasiya boruları sıradan çıxmış vəziyyətdədir və çirkab su binanın zirzəmisinə axır. Bu da xoşa gəlməz iyə antisanitar vəziyyətin yaranmasına səbəb olur. Kanalizasiya suyunun axıdılması üçün sakinlər öz hesablarına drenaj qoyublar. Mən bura 30 ildən çoxdur, Allah bilir, neçə ildir mən bura köçmüşəm. Köçməyimə həmişə peşmanam, bala. Çünki mən iydən, ağcaqanaddan burada yaşaya bilmirəm. Gecələr evimdə yata bilmirəm, başıma dönüm sənin. Bu gecə mən səhərə qədər yata bilməmişəm, iydən boğuluram. Üçüncü mərtəbə də hələ yaşayıram, başıma dönüm. Gör, indi birinci mərtəbələr nə çəkir? Belə yaşamaq olmaz axı, biz də insanıq, biz də insanlar kimi yaşamaq istəyirik. Biz 30 ildir də burada yaşayırıq hələ. Biz gələndən belə kanalizasiya ilə biz əziyyət çəkirik. Bizim nömrəmiz o kanalizasiya idarəsində əzbər bilirlər. Birinci mərtəbədir, bax, iydən evə girmək olmaz. Mən yoldaşım xəstə, mən xəstə. Harada deyirlər ki, yox, bu düzəlmir. Gəlib yalanan o kanalizasiyanı təmizləyirlər. O kanalizasiya indi burdan açın, baxın. Bir qram burdan su gedmir ora. Nə kanalizasiya gedir, nə heç bir şey gedmir ora. Amma şikayətimizə də baxan yoxdur. Zirzəminin üfunət iyi bir yana, onlar burada yayılmış şəşaratlardan da təngə gəliblər. Çünki zirzəminin illərdir təmizlənməməsi səbəbindən burada ağcıqana, tarakan, uçan qarışqa və ən dəhşətlisi şovulların əlindən tərpənmək olmur. Elə binanın blokunda çəkiliş apararkən də bunun şahidi olduq. Ağcıqanat nədir, şovul nədir, nə bilim, gecə işdən gəlirsən, bir görün əyəqi altından sol qaçır, buran axı, mən boyutda kişi qorxuram. Sükanların, ağcıqanatların iyindən biz hər gün, bir-iki dənə bu pip-papdan alırıq, otaqlarda yandırırıq. Yandırmasa, biz evdə yatmaq olmur. Mən 66 yaşım var, pensiyacıyam. İnansan ki, hər gün çıxıram, köldə oturam ki, nəfəs alım. Oksigen çatmır da evdə. Valla, indi nə eləyəcəklər, mən təngə nəfəs alım. İyicən üçün deyana bilmirəm. Ağcaqanaddan ermə, istəyirəm buranın tanısasın. Çəkiliş apardığımız zaman Abşeron rayon mənzil kommunal təsərrüfat birliyinin bir saylı mənzil kommunal istismar sahəsinin rəisi də bina sakinləri ilə görüşə gəldi. Müsahibə verməkdən imtina edən Kamil İsmailov sözü gedən vəzifəyə cəmi bir aydır ki, təyin olduğunu və gələn kimi bina sakinlərinin bu problemini aidiyyəti qurumlara ünvanladığını bildirdi. Bizə isə yaxın zamanda Xırdalan şəhəri 28-ci məhəllədə yerləşən 20-ci binanın sakinlərinə illərdir yaşadıqları bu problemin həll olmasını diləyirik.